Esselamu aleyküm. Hoş gördük, necəsiz? Sizin adınız? Kenan. Neysiz Tacı Mehmet? Emsi nevesi. Emsi nevesi. Burada kalansınız yoksa? Yok, qonaq gelmişim. Qonaq gelmişsiniz. Eşitmişsiniz ki, böyle bir hadisə var. Yoksa tesadüfən? Yok, eşitmişim. Tacir Mehmet'i dəvət edir. Bu Tacir Mehmet'in üzümləri, bağlara, özü haradadır? Özü içerisinde. Nerede de oynayabilir? Uduzur yoksa uduz? Görməmişim uduzunu. Uduzluğun görməmişim. Görməmişim. Belki ben siz uduzum ama... Aha. Qohum qohumun yanında olanda daha güc dolu olur. Belki ona göre de uzun. Olar, olar, olar. Hem de bizim yanımızda Emin nevesi, bir şair qonağımız da var. Eşk olsun. Necəsiz? Bir salamlayıram. Tacir Şamaloğlu'nun əm oğludur. Əm oğlu. Yaxın tutaq mikrofonu Kənan. Siz de hem de Kənanın yazdıqlarına bir mahnı, bir... O da gedir, bir yaxşı şehrinin bu yaxınlarda verib mənə. 39 yaşım var. 39, subaysınız. Bəli. Sən çox ağıllı şairsən həqiqətən də, biz bunu qəbul elədik. Mən çox məclislərdə, mən belə götürək, el məclislərdə idarə edirəm. Çox məclislərdə görürəm, çoxsa heç bilmir məsəl üçün biz qohumuq. Deyirəm bəxt yazmaq əlimdə olsa, bədbəxtin ömrünü gözəl yazardım. Silib anaların göz yaşlarını, qara talihləri bir-bir pozardım. Qoymazdım bülbülü qəfəsdə qala, laləli çəməni kol koslar ala. Tikərdim xoşbəxtlik adında qala, bəxtsiz aşıqları ora yıxardım. Nadanı satqını oda atardım, yoxsula əl tutub dada çatardım. Qocalar evinə ana atanın, özüm əllərimlə qəbrin qazardım. Dəyişir getgidə bu devir zaman, harama əl atır bax bəzi insan. Deyirəm gəlseydi Mehdi əl zaman, öləndə məzarda rahat yatardım. Qurban oldu, dünya belə gedəcək. Dünyaya gələnlər bil ki köçəcək. Məzarda aslan rəsmin deyəcək. Bilməzdim sizlərə, buradan baxar.